Mən bu yolda öz mənfəətim üçün deyil, şöhrət üçün deyil, səhnəyə məhəbbət xatirinə işləyirəm. Hüseyn Ərəbinski 1881-ci ildə Bakıda yoxsul bir dənizçi ailəsində doğulub. Atasını vaxtsız itirən Hüseyn anasının himayəsi altında böyüyüb. O, bir müddət mollaxanada oxuduqdan sonra 3-cü Rus-Tatar məktəbində təhsil alıb. Aktyorluq bacarığı ilə hər kəsi heyrətləndirən gənc Hüseyn qısa zaman ərzində Axundovun, Hacıbəyovun, Şillerin, Gogolun, eləcə də bir çox yazıçıların əsərlərini həm səhnələşdirib, həm də baş rolları ifa edib. Aktyor böyük səhnə həyatına böyük sənətkarın vasitəsilə başlayır. 1902-ci ildə görkəmli dramaturq Nəcəf bəy Vəzirov Müsibət-i Fəxrəddin əsərindəki Hacı Murad rolunu ona tapşırır. Bundan sonra aktyorun üzünə böyük səhnə qapları açılır. Zaman ötdükcə oynadığı yeni rollar ona ard-arda şöhrət gətirir. Yüksək aktyorluq potensialı, hədsiz sənət sevgisi tezliklə onu nəinki Azərbaycanda, hətta qonşu ölkələrdə də məşhurlaşdırır. 1906-cı ilə qədər afişalarda Hüseyn Xələfov kimi göstərilən aktyor həmin ilin oktyabr ayından Ərəbinsk təxəllüsü ilə çıxış edir. Teatrşünasların və aktyorun dostlarının yazdığı xatirələrə görə Hüseyn Xələfov Ərəbinsk təxəllüsünü onun tamaşalarına gələn Hacı Zeynalabdin Tağıyevin yaşca özündən xeyli cavan arvadı sonra Tağıyevaya görə götürüb. Belə ki, Sona xanımın qızlıq soyadı Ərəbinsk idi. Öz rollarının öhdəsindən məharətlə gəlməyi bacaran Ərəbinski bir dəfə Şillerin Qaçaqlar piyesindəki Frans rolu üzərində evdə məşq edirmiş. O, tərəf müqabili kimi stulda öz anasını əyləşdirir və rolunu oynamağa başlayır. Fransın atasını boğma səhnəsi zamanı o da iki əli ilə anasının boğazından yapışır. Qoca köpək, öl sözlərini deyir. Bu vaxt Ərəbinskinin anası qorxudan çığırıb qonşuları haraya çağırır. Həmin dövrdə ən böyük narahatlıqlardan biri də qadın aktrisaların olmamasıydı. Qadın rollarını kişi aktyorlar oynamaq məcburiyyətində qalırdılar. Ərəbinski də bir çox əsərlərdə qadın rolları ifa edirdi. Bunun üçün o, hətta həmin illərdə böyük hay-küyə səbəb olan bir hərəkət edir, bığlarını qırxdırır. Qohum əqrabalarının bir çoxu aktyor olduğu üçün ondan üz döndərir, hətta onu ölümlə hədələyənlər də olur. Nəhayət, xurafat və cahilliyin əsri olan insanlardan biri aktyorun dayısı oğlu 1919-cu ildə Ərəbinskini evinə qonaq çağırır və qətlə yetirir. Ərəbinskinin ölümündən sonra onun haqqında gəzən şayələr bitib tükənmək bilmir. Qətlin mühafizəkar qohumlar tərəfindən törədildiyi deyilsə də başqa bir fərziyyə də var. Bu fərziyyəyə görə aktyorun ölüm fərmanını Hacı Zeynalabdin Tağıyev verib. Belə ki, Ərəbinski ilə Sona xanım arasında gizli eşq, Sona xanımın aktyora vurğunluğu və bu haqda yayılan söz-söhbətlər milyonçuya pis təsir edir. Arvadının onun tamaşalarına getməsi, Ərəbinskiyə maddi yardım etməsi bardağı daşıran son damla olur və Tağıyev Ərəbinskinin qətlinə fərman verir. Bu fərziyyələrin heç biri sübut olunmayıb, hələ də daha aktyorun qətli müəmma olaraq qalır. Lakin bir həqiqət gün işığı kimi aydındır. Hüseyn Ərəbinski Azərbaycan teatrının, Azərbaycan aktyorluq sənətinin nəhənglərindən, banilərindən biridir.